Salam əziz dostlar, hər vaxtınız xeyir olsun, xoş gəldik hər birinizi. Mən yarışmanın həm açılışında, çox hörmətli dəyərli müsüzlərimiz, siz artıq bilirsiniz, həm də başlanışda da, yarışma başlarında baş sartilə başlayıram. Sonluqda da baş sartilə, finalda da. Niyə? Çünki mən qədəbəyliyəm, qədəbəylərin də himi baş sartildir. Biz anamızdan olanda bizim laylamızı sartilə ifa ediblər. Həm də sazla başlayıram ki, yəni mən aşığam. Ya bu saz olmasaydı, bugünkü gündə bu veriliş olmazdı. Mən bu veriliş aparmazdım. Ona görə sazı çox sevirəm. Bu saz mənim qibləgahımdır, səcdəgahımdır. Məni bütün dünya tanıdan bu sazdır. Saz olmasaydı, bəlkə də məndə bir hasta bir dəl olardım, avar olardım, nə bilim, nə olardım, bilmirəm. Bilmək olmaz. Yox, bilmirəm, yox. Məni yaxşı insanlığa bu saz gətirir. Birdən olur ki, mən biraz çılğın bir adamım. Ama birdən olur ki, mən əsəbləşəndə nə olar, nələr ola bilər. Çox şeylər ola bilər. Amma bu saz əlmə alanda deyirəm, yox, Namiq, sən aşıqsan. Aşıq olub diyar-diyar gəzənin əzəl başda pur kəmalı gərəkdir. Oturub durmaqla ədəbin bilə mərifət elmindən doğulu gərəkdir. Ələsgərin o sözü, dədə Ələsgərin sözü yadıma düşür, deyirəm, yox. Sən yolundan qayıt, Namiq, olmaz. Belə, ona görə sazla başladım. Allah sizlərə can sağlığı versin. Allah bizim dövlətimizi qorusun. Allah bizim Ali Baş Komandanımızı qorusun. Allah bizim əsgərlərimizi qorusun. Şəhidlərimizə Allah rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Tezliklə sağalsınlar. Allah Lidiya TV rəhbərliyinə də can sağlığı versin ki, bizlər üçün bu şəraiti yaradır. Bax, biz də belə gözəl gənclər hər zaman bizim verişimizdə iştirak edirlər, tanırlar. 4 aydır, artıq 4 aydır bu yarışma efirdədir. Bugün bu kubokların sahibi görə kimlər olacaq? Çəkin yaxından zəhmət olmasa, kameramanlar, rejissorlar. Birinci yerlər, ikinci yerlər, üçüncü yerlər. Diplomlar da var burada yazılıb. Lidiya TV-də yayımlanan Sənin Ulduzun 13 musiqi yarışmanın finalçıları Lahə rəhbəri Namiq Fəradoğlu. Hələ adlar yoxdur üstündə. Biraz yaxından çəkin zəhmət olmasa. Adları sonra yazacaq, biliniləcək ki. Təbii ki, bilirəm mən indi hələlik ki, kimin SMS-i çoxdur, kim öndədir. Bunu hər birimiz bilirək. Keçən dəfə verişdə də dedim, yenə deyirəm. Bu SMS yarışmasıdır. Burada kimin pulu çoxdur, kimin SMS-i çoxdur, qalib olur. Amma ki, burada iştirakçılarımız var. Dünən o dırnaq arası saytlar, bəzilər yazın. Namiq belə, gözü götürmənlər de yazın. Mən varam ki, mən nə yazırsınız? Rəhməti Zəlimxan Yaqub deyirdi ki, bar verən ağaca daş atarlar. Varam ki, yazırsınız. Olmasam yazmazsınız. Olur, yəni saytlardır. Kimdir? Sadıq mənim deyir. Bəli, indi siz də, dostlar, burada bizim bu çox hörmətli münsiflərimiz, iştirakçılar olub ki, Baxşəri Kamiloğlu, ondan sonra bizim Kəlbəcəri saz ifaçısı, Qismət. Məsələn, iştirakçılar olub ki, onların həqiqətən də SMS olmuyor. Amma onların sənətinə qiymət vermişəm mən. Dəyəri müsüflərimiz qiymət verib. 4 ay burada qalıblar. Bu, ən azından. Bu, göz qabağında da. Təbii ki, indi mən elə deyim ki, hamıya təmannasız mən dəstək oluram. Mənim çünki sponsorum yoxdur. Verişlər var, sponsor şotun olur. Amma bunu mən özüm maliyyələşdirirəm birbaşa. O baxımdan, təbii ki, SMS də gəlir. Ondan sonra kimsə SMS də vurur. Vurman da var. Müsüflərimiz də 50 xal verir. Belə. Bu yarışmamız bitər-bitməz, biz Sənin Ulduzun 14 yarışmamıza başlayacaq. Bugün müsüflərdə xal verməyəcək, iştirakçılar hərəsi 3 dəqiqədən ifa edəcəklər. Çox da danışmaq olmayacaq, ifa edin və sonunda görək kimlər birinci yer olacaq, kimlər ikinci yer olacaq, kimlər üçüncü yer olacaq. Artıq hər biriniz qalibsiz. Yuxdan durduq dostlar, hər gün yuxdan dururuq, bir xəbər eşdirik, bir azı xəbər, bu da bizi çox kövrəldir. Hər kəsə gülüş bəxs edən bir insan. Hər birin əzizi, dəyəri bir insan. Həqiqətən o xalq artistimizi, o sənətkarımızı mən çox sevirdim. Dəfələrcə bizim verişimizdə olub. Arif Quliyev, xalq artistimiz. Bu koronavirus, heyf. Onu da bizim, mən Zabidən xahiş elədim ki, onu yad edək efirimizdə. Düzdür, əslində o bizim verişimizdə çox olub. Düzdür, məzəli, maraqlı söhbətləri həmişə bizim verişimizdə olub. Amma bir gün yarışma olduğu üçün o kadrları verə bilmirik. Amma gələn efirlərdə söz verirəm, o rəhməti yad edəcəm verişimizdə. Bir gün də yad elədik. Allah qəni-qəni rəhmət eləsin. Çox dəyəri bir insan idi. Hətta bir iki ay öncə Cavanşir müəllimlə ikisində birgə çağırmışdıq verişimizə. Yaxşı insan idi, neynək? Həyatdır, yəni bura qədər imiş, Allah rəhmət eləsin Azərbaycan xalqına, bütün incəsənətimizin başı sağ olsun, tanrım Azərbaycanımızı qorusun. Buyurun, müsüflərimiz, bir kəlmə ilə siz də tamaşaçılara salamlayın. Sadıq müəllim, buyurun, xalq artistimiz. Sağ olun,
Ben de halkımı salamlayıram. Bu güzel günü salamlayıram ama kədər oldu ki, Arif Quliyev Allah rahmet eylesin. Güzel aktör idi, güzel sənətçi idi. Hayatı da neynəmək. O filmlerde, mən keçən evə dedim ki, Sadıq müəllim, barmaq sayda dedim bizim sənətkarlarımız qalıb. Həqiqə mənə Yaşar Nuru, Siyavuş, kim qalıb? Bir iki üç nəfər qalıb. Da, bir iki üç nəfər qalıb. Allah can sağlığı versin. Amin. Arif edə Allah rahmet eylesin. En ağırı da odur ki, düşünürsən ki, bir də həmin səsi eşitməyəcəksən, həmin insanı görməyəcəksən, həmin telefonu yığa bilməyəcəksən ki, onunla danışa biləsən. Danışım, mənim çox yaxşı insan idi, çox sadə bir insan idi. Mən, çox, onu, Allah mən onu 50 ildir tanıyıram, 17 yaşından. Onda Arifin 20 yaşı var, 19 yaşı vardı. Heyf, çox çox heyf. Oğlun toyunda biz eləmişdik. Mən əlimdən gələn qədər ona köməkliyə eləmişdim. Halal xoş olsun. Bilim. Bugün 7 May 2021-ci il Lider Televiziyasında Sən Ulduzun 13 yarışmasının finalıdır. Bir tarixdir. Bəli, hörmətli tamaşaçılar, hörmətli final iştirakçıları. Aşıq Namiq Fərhadoğlunun təsis etdiyi bu yarışma neçə illərdir davam eləyir. Hələ qədər gəlsin danışdıqsa. Davam eləyəcək. İndi burada gəlib elə bir yerə çatmışıq ki, elə gözəl iştirakçılar olub, özünüz görmüşsünüz. Yəni bilirsiniz ki, necə burada cavan uşaqlar 13, 14, 15, 12, 10 yaşında bizim bağlarımız necə istedadlıdırlar və onları Namiq müəllim hansı çətinliklərlə, hansı çətinliklərlə 4 ay Ya, 4 ay evde olmak hədini ki, bize ne demek? Bura, bura çatdırıb, o elə belə çatmayıb. İndi bilirsiniz. Bundan sonra görüm çıxa biləcəklər mi? Çıxarlar artık. Çıxanda kanallar var. Deyəcəklər ki, gətir bir 1500 manat ödə. Kassa ödə 1500-2000 var. Kanallar var. Yəni 5000 manat ver, üzr istəyirəm. Mən sözümü deyənəm. Buyurun, buyurun. 5000 manat ödə, ora kassa. Biz 4 dənə verişə səni çağıracaq. Olub demiş olub. Da, bu yalan deyil ki. Ama siz, şöbəsi ama, var da. Hə, ama sizləri bugünkü gündə biz çıxmasın. Gəlib bir dənə qeydət, dövlət rüsumu, qeydət pulu ödəmişsiniz, gəlmişsiniz bugünkü gündə burada, burada bu boyda 4 ay efirdə olursunuz. Bu belədir, bu qeydiyyatdan. Ama mən kezində zarın verişində dedim. Dedim, iştirakçılar var ki, evini satıb. SMS-ə vurublar, evini satıb. Maşını satıblar. Mən özüm bir iki reality show-da iştirak eləmişim. Təsəvvür edin ki, birində 70 min məsəs gəlmişdi, birində 60 min. Birində bir həftə qaldım orada. O birisi yarışmanın da 5-ci oldum. Ha, onda mənim yerim olsaydılar bunlar. Heç nə maşını tutdum, nə biz. Mənim indiyənə qədər yarışmamda 60 min nədirsə, onu görməmişəm atamın canı üçün. Ən çox yarışmada bir 20 min SMS gəlməyib. O qədər pul da qazanmamışıq 60 min. Amma SMS xalq səbəb vurub. İndi nəyi demək istəyirəm? Biri var bir ifaçıya dəstək olursan. Biri də var ki 5-6 iştirakçıya dəstək olursan. Ona görə də mən öz adımdan sənət adamı kimi, sənət yoldaşlarımın adından sizə təşəkkür edirəm. Sizlər var. İştirakçılara can sağlığı, diqqətli olun. Bilirsiniz nətərdir. Birinci yerə çıxmaq, 5-ci yerə çıxmaq o şərt olar. Deyil. Şərt deyil. Əsas onu qoruyub saxlamaq lazımdır. Bəli, siz 4 ay bu xalqın gözün qarşısında tanındınız və ilk əlifbanı buradan öyrəndiniz. Sizə uğurlar arzulayıram. Sağ olun. Təşəkkür. Buyurun Rəhlə xanım. Çox sağ olun Namiq müəllim. Hər kəsi salamlayıram. İştirakçılarımızı, liderçiləri salamlayıram. Qarşıda Ramazan bayramı gəlir, xalqımızı bayram münasibətilə təbrik edirəm. Hələ ona kim olmayacağım, bilirəm, qutarır. Bayrama sonra görüşəcək biz. Uşaqlara üzüm tutur. Bağlarım ki, siz gələrsiniz. Sizin üçünüzdə mənim üçün doğmasınız. Mən bu iştirakçılara deməyim odur ki, Namiq müəllimin əziyyətini itirməyin. Namiq müəllim doğrudan da böyük insandır. Özünüz görürsünüz. Buradan gedənlərin bəziləri axtarır, bəziləri axtarmır. Yəni, dəyər verir sizə. Siz də ona böyük dəyər verməlisiniz. Hər birinizdə uğurlar arzulayıram. Yolunuz açıq olsun. Təşəkkür, Rəhlə xanım. Qısa və konkret var olun. Bugün mən, təbii ki, Arif müəllimin ölümü bizi sarsılatdı, amma bir neçə dostlarımız var, onların da doğum günüdür, xahiş ediblər, yaxın adamlardır, onları təbrik etməliyəm. Astaradan bizim bir verişi, bir daimi bir izləyici var, mənim verişimin ailəlikcə fanatıdır, izləyirlər, dostlarımızdır. Elnur Əstaralı, Elnur dostumuz Astaradan da, onun bugün deyir ki, mənim bir yaşı tamam olur, Ayaz balanı, deyir babamın adıdır.
Amma nəvə qovlar mənə xahiş elədi ki, onu təbrik etsin. Ayazı təbrik edirəm dostumuz Elnurun adından, Xoşovqat adından, dəyərli müsiflərimizin adından. Böyük olsun. Cənub zonasına da xüsusi salamlarımızı edək. Bir də mənə deyirlər ki, Namiq müəllim, sən Tovuz, Qazax, Gədəbəy həmişə o zonada çox adını çəksə deyirəm yox. Azərbaycanın adını çəkirsiniz. Azərbaycan düz demirlər. Bəli, Azərbaycanımızın hər güşəsi bizim üçün əzizdir. Bizim o balamızı da təbrik edirəm. Böyük olsun və dostum Elnur Astaranın adından. Və bu gün bizim bir dostumuz var. Raul dostumuz. Ədliyyə Nazirinin işçisidir. Mənim dəyərli dostumdur. Qədəbəylidir. Amma Tovuzda işləyir. Dostlarla bir dəqiqə verişi izləyir. Xahiş edib ki, İlqarın və məni ad günüdür. Onu təbrik edirəm. İlqar dostunun adından, xəyal dostunun adından, sizlərin adından, öz adından. Raul, ad günü mübarək olsun. Sənin toyuna gələk. 100 yaşa. Kimin ümumiyyəsi doğum günüdürsə, hər kəsi təbrik edir. Sevdanın ad günüdür. 9-u da Nuray balamızın, bacımın nəvəsinin ad günüdür. Allah könlünü xoş eləsin, ovqatını xoş eləsin. Biz buradan xoş ovqatdan onların könüllərini xoş edirik. Bütün ad günü olanları mən dürəkdən təbrik edirəm. Təşəkkürümü bildirəm. Dediyim kimi yenə hansı ki nə idi uşağın adı? Yadımdan çıxdı. Baş neyinəsin, ey? Bu boyda yükün altdadır. Bu boyda o dırnaq arası media işçilərinə cavab ver, obisinə cavab ver, buna cavab ver, ona cavab ver. Baş yorulur. Baş neyləsin? Bugün Xətai müəllimə buradadır. Bizim əziz dostumuz, xətiri çox istəyirəm bu xanımın. Neçə nömrəli musiqi məktəbidir? Baxşəli. Gəl görüm. Gəl. Qaç. Tez gəl. Bax bu uşaq bizim müəllimə məndən xahiş etdi ki, keçən dəfə. Müəllimə gəl. Gəlmirəm. Bax, bu müəllimə, bu gözəl müəllimə, bu bizim əzimiz Ağdamlısınız da. Xoş gəlmişsiniz. Bu müəllimə keçən dəfə bizdən xahiş etdi ki, Xətai müəllimə ki, bizim ki iştirakçımız var, amma onların SMS-i azdır. Amma sənəti çox yüksək səviyyədədir. Bilirəm ki, Dinamik müəllim, siz də hər zaman istedadlı gənclərə dəstək olursunuz. Elə də oldu. Bax, finala qədər gəldi o siz dediyiniz insanlar. Bugün biri bizim saz ifaçısıdır. Gəl. Kim? Asıqdır, buyurun. Nurlan Şəmkirli var. Bax, Kamil. Baxışəri Kamiloğlu. Namiq müəllim, mən icazənizlə bugün hörmətli münsiflər heyətimizə Rəhilə xanıma, Sadıq müəllimə, Cavanşir müəllimə dərin təşəkkürümü bildirirəm. Uşaqlarımıza, gənclərimizə dəstək olduğu üçün sizə minnətdarlığımızı bildiririk. Çünki səsdə bir balaca azlıq, çoxluq olsa da... Həmişə öz büdcəmizdən vurmuşuq. Bilirəm valla, çox sağ olun. Allah min qat əvəzin versin. Siz ki dəstək olursunuz bu cür gənclərə, var olun. Mən hər iki balamıza da bundan sonrakı çıxışlarında... həyatında uğurlar arzu eləyirəm və istəyirəm buradan qeyd eləyim ki, yəni pandemiya deməyib, bazar deməyib, istirahat günü deməyib, hər iki şagirdimizin müəllimləri, Şaiq müəllim və Murad müəllim uşaqlarımızın əziyyətini çəkiblər. Hər ikisinə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Qarşıdan gələn bayramınız inşallah mübarək olsun. Sağ olun. Təşəkkürümü bildirirəm. Var olun əzizim. Neçə nömrəli məktəbin direktorusunuz siz? Xan Şünsk adına Ağdam Muğam məktəbinin direktorusunuz. Bəli. Təşəkkürümü bildirirəm. Var olun ki, bax elə istedadlı gənclərdən yönəldin. Niyə? Müəllim görüblər deyən. Bax bunların hər ikisinin oxumağı hər zaman bizim çox dəyərli müsiflərimizi təcrübələndirir. Bəli, inşallah indi bu növbəti müsabiqəmizə, yəni bu uşaqları görüblər, çox həvəslənirlər. İki şagirdimiz də qoşulacaq inşallah. Göndərin gəlsin. Göndər gəlsin Ələsgərin xələti. Var olun əzizim. Müəllimən alqışlayaq, Xətai müəllimən. Bəli. Qarabağ olanda hər şey tamamdır. Efendim. İnşallah 3-4 ildən sonra özümüz də gedərik. Var, inşallah 3-4 bir-iki aydan sonra gedəcəyik, bir-iki aydan. Təşəkkürümü bildirirəm. Buyurun. İndi isə bizim iştirakçıların səs faizini mənə deyin, zəhmət olmasa. Çox hörmətli redaktorumuz. Deyə bilərsiniz? Dəriyə həmişə olduğu kimi yenə də öndədir. Namiq müəllim tələbəsi deyəndə o deyil. Ha, baba, maşallah olsun. Reklamdan vaxtıdır. Reklam, ay reklam. Reklam iskvaznaqdır da. Gəlir son, qarşını kəsmək olmur. Hay, Sadıq müəllim. Bəli, bəli. Ləhlülülü. Da belirlisidir yenə. Sadıq. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir.
telefonlar 057-133-33-43 055-210-40-05. Ünvan Mireli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Bəli dostlar, Sənin Ulduzun 13 yarışmamızın bugün finalıdır. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz, saz, tar, gitara, qarmon, klarnet, gözəl rəqs etmək bacarığı olan, gözəl şeir demək qabiliyyəti olan insanlar 057-733-33-43 mənim öz nömrəmdir şəxsən. Bir dəqiqə ifanızı atın. İndi efirdəyəm, yığılarkən yığıram, cavab vermirsiniz. Təbii ki dostlar. Burada veriş aparıram, mən telefona cavab verə bilmirəm. Amma verişdən sonra bir dəqiqə ifanızı atın. Görsəm ki sözün əsl mənasında sizin istedadınız var, dərhal sizləri mən dəvət edəcəm xoş ovqata. Bax belə dəyərli sənətkarların qarşısında oxumaq özü bir nədir? Qalibiyyətdir. Sözü kimə verək? Dərya Tovuzluya. Studiyamız necədir dostlar? Hə? Bayır çox gözəldir. Bu gün istədik daha da biraz gözəl bəziyyə, amma hansı ki bugün Arif müəllimin o xəbərindən sonra biraz ürəyim çox pis oldu. Dedim ancaq belə bayraq şəklində olsun şarlarımız. Çox gözəldir. Ona görə kimə təşəkkür etmək lazımdır? Nicat Helmə. Var olsunlar. Siz də gözəl günlərinizi, ad gününüz, nişanınız, məclisiniz. Təbii ki, düzdür ona icazə yoxdur, amma gələcəkdə daha bir evinizdə hansısa bir 3 nəfəri, 2 nəfəri ad günü edirsinizsə, neynirsinizsə müraciət edə bilərsiniz. Nicat Helmə 055-640-69-19 077-529-28-28 nömrəsindən müraciət edə bilərsiniz. Təşəkkür, Nicat Helm. İnstagramı da var, 28-də yerləşir. Helm 28, Nicat Helm. Elə mi? Sana. Yaxşı, buyur. Nə ifə edəsən? Yanıq çələ. Çalaşıq, sal. Kamsomolun canı iç canıdır. Sal. Maşallah, maşallah, əla, gözəl. Buyur.
Təşəkkür. Uğurlar. Klasik. Dədə baba yolu Yanıq Kərəməz olursa eləyib elədi. Kimə söz veririk? Sevinç. Sevinç gətirdin bizə. Sən bizim evimizə. Sevinç kim? Süleymanzadə. Gəlsin İfa. Könlüm qəmin. Allah Ağadadaş Ağayevə, xalq artistimizə can sağlığı versin. Amin, amin, amin. Allah ona can sağlığı versin. O vaxtlar o necə mahnılar oxuyub. O bizim dostumuzdur. Allah ona şəfa versin inşallah. Bizim Ağadadaş Ağadır. Allah ona şəfa versin. Allah onu səhnəmizdən əsir eləməsin. Amin. Təşəkkürümü bildirirəm. Elçin Zəkə var. Bizim dostumuz, söz yazarı, şair Qəzərxan. Bu gün zəhv vurmuşdu ki, mən qızımıza Sevinç xanıma dəstəyəm. Dedi, mahnı seçimində dedi, mən köməyim olub. Düzmü deyib? Bəli. Təşəkkürümü bildirirəm. Var o. Var o Elçin Zəkə dostumuz. Var o. Buyur, buyur qızım. Sən iyi verirsən. Qardaş bazı bir yerdə? Tək yaxşı dinləyək. Sən kim? Nə? Nüsrət Qusarı. Qusara salamlar. Bunu dostlar da ismına dəstək olmadı. Yalanla deyirdi nədir o kişinə? Dağladı. Karşısına keçib keçib görürsən aşı olmağına baxmayaraq çox gözəl ifa elədin. Çox, çox. Bəlkə oxuyamın Rəhlə xanım. Olman səsimlə. Halal olsun. Əla. Mən bilirəm ki, bu yarışmamız sənin ulduzun 13 deyirlər nəsdə amma nəs deyil. 13 yarışmamızda qardaş, çox istedadlar var. Əladan əla. Sən də çox sağ ol. Sabrabad saatı imişdi cəmaatına mənim böyük hürmətim var. Böy. Demək istəyir ki, böy. Qardaş başa dönüm, nə dənən ha? Nə dənən, dənən, dənən ha? Həyatam bundan yaxşı nə olacaq, valla. Allah can sağlığı versin, Sadıq müəllim sizə. Nüsrət, əla, sən, mən bilirəm ki, deməli bizim Nofərin oğlunu, Nofər Süleymanın oğlu, bizim Rəvan balamızı, təsəvvür edin ki, artıq YouTube-a yükləndirmişək, yarım milyondur. Yarım milyon YouTube-da bu rekorddur. Ha, belə bir şey yoxdur ki. Heç bugünkü gündə heç müğənnilər çıxır, nə bilim, adanı səymirəm də. Heç bir yanı süni şeylərlə orada artırırlar. Çünki yaxşı kişinin oğuldu. Atasını Allah qənilə rəhmət. Həm yaxşı musiqisiydi, həm də yaxşı kişiydi. Gələ yaxşı olur. Həmsinin Nüsrət də. Nüsrətin də ifası çox gözəldir. Mən onu göstərdim, bir xanım vardı, modelyerdi. O qədər sizə təşəkkür elədi. Dedi, onu o qədər çox istəyirəm. Mənim dedi, sözlərimi Namiq müəllimə çatdı ki, bu cür nə belə uşaqları yetişdirir. Hamısı Nüsrət getsən, Nüsrət birdən mənə aparmarsan, Deyirəm, Namiq müəllimə deyirəm ki, səni çox istəyir. Deyir, adam da mənə çox istəyir. Deyirəm, niyə? Deyir ki, əsəbləşirəm. Sən əsəbləşirsən, ya adam Allah haqqı dəlixanaya düşər. O qədər damışqan altı. Allah fida olun. Allah səni saxlasın. Öpürəm, var olun. Dostlar, sənin uzun yarışmamızın sənan. Səni göndərəcəm saraya Sərdar Kiniyanla. Sərdar kişi salamlayır bizi. Allah can sağlığı versin.
Göz aydın olsun, balasında nişanlayıb, toyuna gələk inşallah. Bəlkə də bəydən atam Aşıq Fərhat da deyib ki, siz sizlərə Sadıq müəllimə, Cavanşir müəllimə. Yoxsa mütləq getməliyəm, qardaşım. Göt da, gedin da. Allah can sağlığı versin. Yaxşı. Eşk olsun, bütün Azərbaycanımıza. Afina. Zafino, Zafino. Zafino ne zaman ola? Aşık değer, telli değer, aşık Zülfiye değer, ulduz değer. Aşığın diline Zafina yatar o sözü demek. Zafina can, tanış. Tanış da o. Herkes anlıyor. Biraz yakın dur. Sizin müsiflerimizi, musikçilerimizi. Musikçilerim. Ve benim kardeşim Nusret Kusarlı. Senin kardeşin güzel kardeşdir. Operi yarışma iştirakçılarında hər birini uğurlar arzulayıram. Və mənim bugün ifa edəcəyim mahnı bizim Soyuq Günəş adlı məşhur ləzgi filmin Yarqunat o mahnısını ifa edəcəm. Sözləri və musiqisi Sədaqət Kərimovandır. Halal olsun. İndi görüm. Ləzgi dilində bir iki kəlmə danış görüm. Salam necəsiz? De görüm. Salam Veritas. Yine sizləri çox sevirəm. Salam Veritas, gitar verzi çevirip para kazı. Eşk olsun. Lezgilere de salam göndererek uzakta olursa var olsun. Buyur, buyur kızım. Nusret'in bacısıdır bu. Şirin. Şirin kızımızdı. Allah sağ olasın. Zafina da. Zafina. Gel buru. Gel benden aparak verişi. Gel yanımda dur. Gel gel. İkimiz aparak verişi. Zafina. Zafina. Geçek kız. Geç otur orada. Geç eyleş orada. Namik müəllim, bizim hörmətli xalq artistimiz Gülyaz Gülyanağın. O Gülyaz oxşur uşağına. Bax bax yaxşı fikir versən Allah. Onları da mən çox istəyirəm. Böyük hörmətim var. Sadıq müəllim də. Yaxşı fikir ver, yaxşı fikir. Ben Nusret kim oxşurdu? Nusret. Kitara salonu bayaq ki. Elə budur. Yok yok. Bayağı onu kimese benzetmişdiniz. He. Qadir. Qadir Məmmədovun cavanlığı. Qadir Məmmədovun cavanlığı. Cəllabatda olan vaxt. He. O da yaxşı müğənnidir. İndi bizim iştirakçımız, gözəl saz ifaçısı olan Nurlan Şəmkirli. Şəmkirlərə salam. Şəmkirlər yetişib. Ha. Toylar başlandı, toylar bunluqdur. Dinləyək.
Onlarda memunluq edənlər var. O bəzi sazla memunluq edirlər ha, memun klonluq edirlər ha. Onlar baxsınlar, səndən öyrənsinlər, səndən öyrənsinlər. Nurlan, Nurlan sabah boşsan, sabah inanları. 16 yaşında belə bir virtüöz ifa, darabası deyil. İçindən baş... sonra bax. Allah sağ olasın. Şəmkir də mənə də aparacaq. Nurlan sabah inanları boşsan. Allah qoysa bir məclis səbəş onları. Arada mən gözəldir, gözəl, uğurlar. Gözəl. Uğurlar Nurlan, maşallah. Artıq səni hər kəs tanıdı. Özü saza yaraşır, saz da ona yaraşır. Buyur, buyur, gəl. Ha, indi bu, bu mənim əm oğlumdur da. Bilirsiniz onu? Eltaz. Eltaz əm oğludur da, niyə? Bu Kəlbəcərlidir, mən də Gədəbəliyəm. Dağ adamları bir-birinə əm oğlu deyir da. Bax, gözən yerə deyirdim. Gəl görüm, əm oğlu. Hə, nə oxuyasan? Nədəndir? Dinləyək. Baloğlan Əşrəf oğlu, o? Allah Baloğlan Əşrəf oğlu rəhmət eləsin. Dinleyek. Gedək, Gədəbəyə gedək, Kəlbəcərə gedək. Bəli. Mənim də dağlara getməyim gəlir. Sən Allah. Vallahi. Gedək onda inşallah. İnşallah. Gələn həftələrdə gedək də nə olur ki? Necə ki karantin zatı yoxdur, yollar açıqdır gedək. İnşallah qayda-qanuna riayət eləsək, bu xəstəlik də rədd olub gedər bizim millətimizdən. Toylarımız, məclislərimiz azad nəfəs alar. Öpürəm sizi, sağ olun. Kürdəmir cəmaatı belə cəmaatdır. Qəşq olsun. İndi isə reklamlar dostlar. Oh, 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 oh
Avtandır İsrafilov'u salamlayırıq. Bax, o çaldığın, ifa etdiyin solo Avtandır İsrafilov'un öz icad etdiyi bir gəzişmə idi. Səni təbrik eləyirəm. Bir 20-30 ildir biz bunu eşitmirdik. Elə qarmon çalanlar hərəsi özləri ürəyinə təsirlə ifa edilir, amma sən dəqiq ifa elədin. Təbrik eləyirəm, öfürəm səni. Sağ ol. Təşəkkür, təşəkkür. Vüsal Məştağalı. Məştağalı salamlar olsun, ha, qərdişim. Murad? Kim? Kazakov. Dinləyəsən. Nə oxuyasan? Azərbaycan. Dostlar, sənin ulduzun 13 yarışmamızın bugün finalıdır. Gələn həftə isə sənin ulduzun 14 yarışmamızı başlayırıq. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz, aşıqlarımız, saz ifaçıları, qarmon, gitara, nağara, klarnet, qara zurna, tar, kaman, skripka fərq etməz. Şeir demək qabiliyyətiniz varsa, rəqs etmək qabiliyyətiniz varsa, müraciət edə bilərsiniz. 733-343 nömrəsinə WhatsApp vasitəsilə. İndi isə Murad Kazakovu dinləyək. Yaşa, yaşa, müstəqil Azərbaycanımız. Bəli,
yaşa yaşa Azərbaycan, yaşa yaşa dünya müsəlmanlarının xanımlar xanımı Zeynəb xanlar o. Bəli. Gözəl sənətkarımız var olsun. Bəli, bəli, təkrar olmaz. Bəli. Mən müəllimə Sifətli Binə xanımıza qısaca deyim, Rəhlə xanım və onu öz Gül gətmisən. Sağ ol, sağ ol, çox sağ ol. Sağ ol. Çox sağ ol diqqətinə görə. Əvvəldən diqqətli balasan. Anan da sən də. Çox sağ ol. Uğurlar arzulayıram. Çox sağ olun. Anan da sağ olsun. Atan da sağ olsun. Çox sağ olsun. Hər kəs sağ olsun. Bu yarışma boyu siz bizi o qədər kökəltmisiniz. Kök gətirdiniz şirniyyat tortlarla. Ha valla. Özü də balam şirin baladır da Murad. Allah yolunu açıq eləsin. Sarif. Ha dərdin alayım. Ay, el oğlu. Sarif necəsən? Gedib Qazaxdan gəlmişəm. Nə var, nə yox? Yaxşı. Qazaxdan salam gətirmişsən mi? Bəli. Bizdən də Qazaxa salamlar olsun, eşq olsun. Buyur, dinləyək səni. Maşallah. Xudayar təsnif oxudun, amma sözlər qeyrə dəyişdirmişdin, ha? Bəli. Kimin sözləri? Sözləri Cavanşir Rüstəmin. Hə, şair bizə kitab da göndərmişdi, Qazaxlı balası. Bəli. Salam göndərir ona da, var ol, uğurlar sənə. Sən neçə ay burada oxumusan, hər zamanda müsiflərimizi təzifləndirmişsən. Sarif gözəl oxuyan. Uğurlar sənə əzim. Uğurlar arzulayıram. Uğurlar əzim. Hüseyn Axsullu, gəl görə Hüseyn, Hüseyn, Hüseyn gəl. Gəl görüm. Bizdə mənim əmmin adı Söyündü. Biz Hüseyindi. Bu da şəhərdə Hüseyin deyirlər, amma kənddə deyirlər Ay Söyün, Ay Söyün. Buyur, sən də dinləyək, Hüseyin Axsulunu da dinləyək. Musiqçilərimiz. Yaşım silə silə, əzən sazını çaldım, döndüm saralmış yüzüm.
Hüseyin, sağ ol. Sən sağ ol. Allah sən maşallah get artıq sərbəstləşirsən ha. Keçən dəfə ağlayırdın ha. İndi görsən maşallah indi sərbəstlik var. Niyə? Səhnə belədir. Səhnəni görəndə adam get-gedə nə olur? Asınır. Uğurlar. Balaoğlan Əşrəfov Allah rəhmət eləsin. Türk dünyasının gözəl sənətkarı idi. O kamera bax görüm. Bunu da yaxın tut görüm. Bir reklamlar da görüm. Reklamlar. Baş görüm hək. De görüm. Reklamlar. Yağız xanım, bu gözəl musiqiçilərimizlə təqdim edilə zəhmət olmasa? Kamançada. Bu mikrofona deyin, sən mənə yox. Xayf. Kamançada, Mətanət xanım, Tarda Sədullah müəllim. Kamançada, Mətanət xanım, Tarda isə? Bir o da bir başlayacağız, vur görün bir dənə elə belə. Bu səs su darıxmışdıq. Təşəkkür. Var olun, buyurun, buyurun. Var olun əzizim, uğurlar. Səs faizlərinə görə kimə söz verəcək indi Zabir? Sağ ol. Buradan yox, buradan yox, buradan kameranın qarşısına yox. O yüzdən, belə. Ay can, qəşək. Eləsinə, beləsinə, Bəhmə vətən oldu yəni. Kimə söz verək?
Elman görən boylu, ay Elman, gə görək. Dostlar, sənin ulduzun yarışmamızın sesimi gedir. Efir boyu əlaqə nömrələrimiz gedir. İstedir olan insanlar müraciət edə bilərlər. Mən təşəkkürlərimi edim. İlqar Alışov. Dəmir yol xəstəxanasında çalışır. Mədə bağırsa həkimidir. Əgər sizin də səhətinizdə asla bir problem varsa, müraciət edə bilərsiniz. Çox peşəkar bizim həkimimizdir. Efir boyu əlaqə nömrələri gedir, deyim, qeyd edirliyim. 050-250-15-16 012-499-49-99 nümrəsindən müraciət edə bilərsiniz. Digər təşəkkürüm, dünyada miqrel xəstəliyinin müalicəsi Seyfəddin Əsəddədir. Zəli ilə, qurbağa ilə, arı ilə, təbii üsullarla müalicə edir. Müraciət edə bilərsiniz, premium klinikasında çalışır. 070-236-11-11 nümrəsindən və 050-635-04-22 nümrəsindən müraciət edə bilərsiniz. Digər təşəkkürüm isə bizim loğmanımız Natiq Mirzəliyevədir. Bu da hansı ki, təbii üsullarla müalicə edir. Bel yırtığı deyilən bir xəstəlik var. Bel yırtığı, bel qırcası, ürək damarı tutulmasında, nə bilim, bədəndə olan damarların tutulmasında o deyir ki, məndə elə bir məlhəmlər var ki, təbii üsullarla mən o damarları asıram, gedib ürəyə stent qoydurmağa ehtiyac deyil. Tək el olsun, nə deyirəm? 070-335-90-15 050-390-8-40-37 nümrəsində müraciət edə bilərsiniz. Təşəkkürüm bildirirəm loğmanımıza, o da çox peşəkar bir loğmanımızdır. Çoxlu zəhlər gəlir onun üstündə, deyirlər ki, Namiq müəllim, var olun ki, biz sizin efirdən o nümrəsini götürdük, bizə sözləsin mənasında bu təbii üsullarla, məlhəmlərlə məlhəm oldu yaramıza. İndi sözü kimə verək? Elman Göranboyluya. Buyur, Elman. Təşəkkür edirəm, Namiq müəllim, mən də İfay, dinləyəcəm.
gözəl. Sağ ol Əhlə xanım. Oxuduğum mahnının adı nə idi? Azərbaycan. Yox, Azərbaycan Səməd Turun sözü. Paşa Köşkdür. Ay sağ ol, halal olsun. Mahnının adı Paşa Köşkdür. Bunu demək lazımdır. Çünki Azərbaycan Səməd Turğunun da ölməz şairimiz, amma mahnının adı Aşıq Havası Paşa Köşkdür. Uğurlar. İndi bir igid gələcək bura. Onun oxumağını çox sevirəm mən. O kimdir? O kimdir? O Baxşəli Kamil oğludur. O özündən belə oxuyanda da səhnədə oxuyanda belə. Sən necədir? Özündən belə bilirdin. Rahatdır. Mikrofona dedi. Allah rəhmət etsin Qulaşkarovun. Gəni gəni. Qulaşkarovun uşaqlığı deyir. Mox kopya bir dənə fikir ver yaxşı vallahi. Allah. Bəstəkar gözəl insan. Yoxsa səni kimə bənzətdi? Nədəsən? Yaxşıyam. Mikrofon yandı. Yaxşıyam sizə. Həmişə də baxıram Instagramda da aktivsən, veriş gedəndə də yazırsan. Halal olsun sənə. Sağ ol. Uğurlar. Nə oxuyasan? Gəl gəl. Gəl gəl dinləyək, gəl. Göyərçin havadadır. Qaldır görüm. Bir bənd Qarabağ şəkəsiz oxu görüm. Sən bir oxu görüm. Maşallah. Nəsə? Hə. Qarabağ şəkəsiz. Hə, bir nə isə bir bənd oxu görüm. Bir... Əzləmi Qarabağ Şəki Şirvanı Qarabağ Oxuysan. Fadiyəz oxuysan. Sol. Fadiyəz. Hə? Fadiyəz. Gözəl, bunu istərdim ki, çünki çox gözəl. Gözəl oxuyur. Bu oxuyanda mən çox çox gözəl. Qoy erməni də bilsin ki, 12 yaşında uşaq Qarabağ şəhərçəsi oxuyursa, demək Qarabağ Azərbaycan olub da. Qarabağ oxuya bilirsiniz, gəlin oxuyun da. Sazınız yox, tarınız yox, oxuyanınız yox Qarabağ şəhərçəsi. Nə yapmışsan Qarabağ Ermənistanında? Hardan oldu Ermənistan? Yox, siz Cavanşir müəllim, həmişə onlar uğur olublar. Onlar oğuruyublar bizim mahallarımızı da, mətbəximizi. Onlar yuxuda oxuyarlar, bir də qəbirdə. Öpürəm, uğurlar. Uğurlar, Baxşəli. İndi bu oxuyur. Baxşəli oxuduqsa, müəllim orada veriyor. İndi Çayıq müəllim deyir ki, Cavanşir müəllim, quzu kəsərəm canınıza.
Yaxşı bir tələbə oxuyanda, yaxşı bir tələbə oxuyanda bütün müəllimlər, hamısı deyir ki, mənimdir. Mənimdir, deyirəm ki, gözüm aydın. Deyirəm gözüm ikisi aydın. Hə, nə olsun? Yaxşı oxuyandı da. Yaxşı oxuyandı deyən deyir mənimdir. Pis oxuyan olanda heç bir müəllim demir ki, tələbə mənimdir. Yaxşı deməli, yaxşı tələbə baxın. Gözə mən Dəriyə oxuyanda o Sadiq Göyçəli, Sadiq Masallı tələbələrim var da, bunlar İFE-dən demiş ürəklə deyirəm ki, mənim tələbəmdir. Hacan? Bəli, redaktorumuz Zavir bəy deyir ki, baş uzaqlıqdır. Yaxşı tələbə baş uzaqlıqdır. Amma pis tələbə olanda deyirsən, mənim heç tələbəm deyil, sənin tələbəndir. Amma deyirsən ki, mən Şahikə görüm. Amma cinslə gəlməsən, ha? Bilmirdin, ha, müəllim? Bilmirdin, nə yenəsən də? Salam, belə. Salam əleyküm, Namiq müəllim, çox sağ olun dəvət etdiyiniz üçün. Minnətdaram hər birinizə, tamaşaçılar salamlayıram. İlk öncə böyük sənətkarlarımızı salamlayıram. Hər birinizin qarşınızda baş əyirik. Çox sağ olun, minnətdaram ki, bu cür gənclərə belə dəstək olursunuz. Allah sizi var eləsin. Başda Namiq müəllim olmaqla Allah sizi var eləsin. Minnətdaram ki, bu cür belə yaşından asılı olmayaraq gənclərə, yəni belə insanlara dəstək olursunuz. Minnətdaram hər birinizə. Mən də Xan Şinski adına Muğam məktəbinin müəllimiyəm. Direktorumuz Xətay müəllim məndə. Xətay müəllimə var olsun eləyirəm. Və sən də var ol. Ki, hər birinizi təbrik eləyirəm. Valla baxırıq. Bütün demək olar ki, el arasında da, cəmaat arasında da hamı deyir ki, bu veriliş çox baxımlıdır. Hər birinizə öz minnətdarlığımızı bildirirəm. Əla xüsusilə böyük sənətkarlara. Var ol. Qarşınızda baş əyirik, minnətdarıq. Sağ olun. Şahid, təşəkkür əzizim. Biz sən nəyə görə? Bax, mən hər zaman deyirəm ki, tələbələrə deyirəm ki, müəllimlik çox çətin peşədir. Mən verişdən çıxandan sonra, bax, gedirəm, təsəvvür, saat 9-a 10-a qədər Kökürə Saz evində, yəni tələbələrim Dəryan babası da, nənəsi də buradadır. Onlar da sağ, İbrahim baba və nənə, Zeynfiran nənə. Bunlar da görürlər ki, yəni həqiqi mənada bir tikə nəsə çörək yiyib orada axşam verişdən çıxana sonra adam nə edəməlidir? Beyin dincəlməlidir. Amma biz çalışırıq bunları ki, bu tələbələri yetişdirək. O tələbə dəxli yoxdur ki, sən canlı veriş aparırsan və yaxud da nə edirsən. Onun istədiyini öyrətməlisən. Bəli, çox düzgün qeyd edirsiniz. Ustadlarımızın qarşısında baş əyirik müəllimlərimizin. İndi biz hələ ki özümüzə yəni müəllim demək biraz tez olur. Yox, yaxşıdır, gözəl. Yəni sanki biz də bir müəllim kimi istəyirik ki, Baxşəli kimi, Baxşəlinin timsalında bütün tələbələrimizin hamısının qayğısına qalırıq, örgədirik. Təşəkkür. Hər birinizə. Təşəkkür. Uğurlar var olun. Baxşəli, uğurlar əlsin. Həyatda nə qədər xoşbaxt adamam ki, Süleyman Abdullayevin oğlunun xeyir işində Xan əmiylə, Xan Şunskiylə toyda oldum, toy ifa elədim, toyda oxudu. Toy başlayandan axıra da mən çörək yemədim, elə ancaq xanəmiyə baxdım. Nacan, Allah onun ruhunu şad eləsin, Allah ona rəhmət eləsin. Yəni, utancınızdan yemirdiniz yoxsa? Utandım, həmin də ki, belə sənət olar, xanəmi başqa, həmi gözəlliyi, həmi gücü, gücdə də olur, belə çox. Bəli. Nacan abi. Kimə söz verək? Yarım dəqiqə. Demək, mənim xanam oğlu Pünhan çox gözəl qarmon ifaçıdır. Habil Əliyevlə işləyirlər o vaxtı. Gediblər Gəncədə toya Namiq müəllim. Bəli. Habil müəllim nə tər ifa eləyibsə, bu Pünhan da dəm saxlamalıdır o ifa eləyəndə. Deyir, xaloğlu, yadımdan çıxdı qarmonu dartmaq, dəm o qədər gözəl ifa eləyir. Deyir, Habil müəllim deyir, başın qadır, deyir, dəm saxlada, mən görməmsən, mənə nəyə baxırsan? Gör nə qədər, sənətkardan bəli, indi, dəm saxlamaq yalnız. Bəli, deyir, Sadıq müəllim deyir, onun sözünün qüvvətdir. Qismət Kəlbəcərli, qismət Kəlbəcərlidir, sözün əsl mənasında yaxşı musiqiçilərimizdəndir, amma Aması odur ki, özü də bilir ki, SMS-i onun çox olmuyor. Elə yalandan gəlib burada şəkil çəkdirib gedib SMS baxımından. Amma həmişə gəşək sənət göstərib. Ona görə sənə əmin oğlu dəstək oldu. Nə ifadəsən? Xarı bülbül. Xarı bülbül. Dinləyək. Buyur əzizim.
Təşəkkür Qismət, təşəkkür. Bu ifanı mən də etmişəm efirdə. Çox bəyəndiyim ifalardan biriydi. Mükəmməl, təşəkkür. Hüseyin Aksuru deyir ki, o Quranda da yazılıb, deyir, qəlb qırmaq nə deməkdir? Kəbəbini elə bir... Nəsə bir söz var, deyirlər, qəlb qırmaq olmaz, kəbəbini elə bir... Yıxmaq kimidir, nəsə belə bir söz deyirlər, aqsaqqalların böyük günahdır. Bəyək gördüm ki, orada ağlayır, ha, bura, gör görün bura, nə ağlayırsan? Kişi ağlayar mı, ha, gör görün bura. Sevinçdən, sevinçdən, nə ağlayırsan bura? Sən bilsən ki, xətini çox istəyirəm, sən, mən çox sərt bir adamam. Belə qırmızı üzə söz deyən bir adamam, kimliyi nasıl olmaraq. Mənə birdən bəzi halda deyirlər ki, Damıq, sənin özünə böyük ürəyin var. Yəni, bunları başqa adam desə, bunu deyilmək ki, mən insan dünyaya bir dəfə gəlir, bir dəfə də gedir. Mənim üçün 50 il sonra öldün, ya sabah öldün, amma zaten kişi kimi ölmək lazımdır. Şəxsiyyət, necə deyim, da insanın ki, olur, ağac bar verəndə o qədər mənə qara kampaniyalar yaxıblar, o qədər mənim əyğimdən dartmaq istəyiblər, neyiniblər. Hamısının arzusu ürəyində qalıb. Bir insanı əgər Allah qaldırırsa, bəndə heç kimdir. Allah yıxmağın evi bəndə yıxa bilməz. Şükürlər olsun Allaha. Amma mənim ürəyim Məkkə Mədinədir. Hər zaman mən çalışıram ki, insanların, ola bilər, onu azlaya bilərəm, amma içərdə bir mərhəmətli bir namik deyir ki, yox, sən bunların xətrinə dəymə, bunların dünya 5 günlükdür. İndi sən bayaq gördüm, ağır deyir, sürprizim var. Abla, nə sürprizin, deyə görüm. Maşını zaş gətirirsən sən də, yoxsa nə sürprizin? Atama mən təşəkkürümü bildirmək istəyirəm ki, o sağ olsun, mənə gətirib bura qədər çatdırmaqda atamın əziyyəti çox olub. Ay, sağ ol. Fida olum Allah, göydə Allah, yerdə hansı ki, sənin atan, anan, nənən, baban, böyüklər hər zaman. Ən birinci atan, ananı heç vaxt yaddan çıxartmaq olmaz. Təşəkkürümü bildirəm. Var ol ki, sən, və bəyək mənə deyin ki, Namıq müəllim, atama təşəkkür etmək istəyirəm, deyərim ki, buyur. Yaxşı, uğurar sənə, sən yaxşı oğlansan. Bugün də balıq olan Əşrəfovun mahnısı yaxşı oxudun, uğurar sənə. Belə. Nə olub ha sənə? Musiqçilərimizdən bir dəqiqə bir ifalaq, bir dəqiqə. Bugün vaxt azdır. Buyurun, dinləyək sizi. Bilirsənmi ürəyimdən nələr keçir? Bilirsən ürəyimdən nələr keçir? Evlənmək. Yaxşı. Belə, dostlar, təşəkkürümü bildirirəm musiqiçilərimizə. Var olsunlar. Mən təşəkkürümü bildirirəm Lidiya TV-nin rəhbəri başda olmaqla bütün əməkdaşlara, kameramanlarımıza. Deyin görüm. Orxan müəllim. Əmin ağa. Bakılı balası necəsən? Yaxşısan. Əmin ağa. Və? Qardaş. Yusif Naxçıvanlı, dostumuz, hər kəsə təşəkkür bildirirəm. Kamran da rejissor bu. Kamran rejissorumuz, redaktorumuz Zabir bəy, Sultan da bağlandı. O vaxtı bir Sultan hamam var idi, dedi ki, Sultan dincəl və rahatlan, Sultan da bağlandı. Nə Sultana gedə bilirik, nə bir yerə. Sonra kim var o qadı? Nahidə xanım, titrlərdə var olun. Bəh, buna bax.
Hikmət Fikrət oğlu masallı balası. Hər biriniz təşəkkür. Ruslan kimdir? Yaxşı etsin hər kəsə. Təşəkkürümü bildirirəm musiqiçilərimiz. Görüşən qardaşımız Qarmonda, Fariz dostumuz Sintezdə, Elçin Gümüşbarmaq gitarada, Qızılbarmaq. Asif. Sadıq müəllim nəhayət bazarı yoxsa yenə narazısınız? Sadıq müəllim. Vallahi düzün deyim, əladır. Namik, sənə çox sağ ol bildirmək istəyirəm. Yarım bir sekund. Deməli, bu gözəl sənətkarın evladı mənə dünən zəng elədi. Zöhrabın oğlu. Allah rəhmət eləsin Zöhrab müəllimə. Sizə minnətdarlığım bildirdi. Cavanşir müəllimə minnətdarlığım bildirdi. Mənim bacıma minnətdarlığım bildirdi. İrandan, Moskvadan neçə adamlar zəng elədi ki, sənə çox sağ ol. Dünənləri Elgiz də adını çəkdi Zöhrabın. Bu sən demək lazımdır. Mən də sənə öz minnətdarlığımı bildirirəm. Allah canını sağ olsun. Bu nara ifasları hamısı Zöhrabın tələbələridir. Bəli. Təşəkkürümü bildirirəm. Və Sadiq Masallı, müəlliminin sağ əli. Sadiq, təşəkkürümü bildirirəm. Stop. Stop dostlar. O qədər isimiz gəlib ki, hesablaya bilmirik. O qədərdir ki, təsəvvür et ki, hesablamaqla qutara bilmək olmur Xətai müəllimə. O qədər səsləri var ki, demə. Başqa insanlar gətirmişəm ki, o birisi kalkulyatorun adasına qoy hesablasınlar, görək bunlar. Bir meşok pul var orada SMS-dən. Bəh, bəh, hansı sənən? Sənən, gəl bura. Səni təbrik edirəm. Sən keçən dəfə, keçən dəfə səni təbrik efirdə demişdi, bu tanıdı. Bu verişin əziyyətini çəkən bizim balaca qardaşımız, dostumuz, Sənan Sərdaroğlu. Danış görür mü? Danışa bilsən, dilin var. Danış görür. Mən də hər kəsi salamlayıram. Təşəkkür edirəm sizə də Namiq bəy. Bak görsən, Namiq bəy etik qaydalara rəayət etməlidir. Dünən ötən gün bir nəfər gəlib bura, bir Namiq. 7 yaşda məndən balaca. Deyirəm ki, Teymur Mustafayev xalq artisti mənə Namiq müəllim deyə müraciət edir. Xalq artisti Sabir Əliyev mənə Namiq müəllim deyə müraciət edir. Sadıq müəllim, Cavarşı müəllim etik qaydalara rəayət etmək lazımdır. Hə, başa saldım sonra efirdən sonra ki, Namiq yox ya Aşıq Namiqdir, ya Namiq Fəradoğludur, ya Namiq bəydir. Uşaq olub bilməyib. Necə? Habil Əliyevə rəhmət deyiblər. Deyiblər ki, Habil müəllim, sən cavan olsaydın bir də keman sayfə alırdın. Deyir, yox, qəqə, uşaq olmuşam, bilməmişam. İndi da uşaq olub bilməyib. Təşəkkür. Sənə, sən xoşbaxt ol, təbrik edirəm bir daha. Sağ olsun. Beləliklə, dostlar, stop, səslər hesablandı, müsflər. Təşəkkürümü bildirirəm. Var olun. Var olun, əzizlərim. Zavanşı müəllim, Rəhilə xanım, Sadıq müəllim və Rav müəllimi də salamlayırıq. Ona da Allah sənə sağlığı versin, bizim əziz dostumuzdur. Allah ona da şəfa versin. Beləliklə, üçüncü yerlərin sahibi kimlərsə gəlsin, amma ara məsafəsindən. Deyin görün mənim qulağıma. Yaqut dağlar qızı, dağlar qızı, Reyhan, Reyhan. Təbrik edirəm sizi. Ulduz şəkili, sənin ulduzun, amma adı yoxdur. Adları sonra yazarıq. Çəkin, bir yaxından çəkin. Yaxından. Təbrik edirəm sizi. Digəri. Elman Göranboylu. Elman Göranboylu. Gedə bilərsiniz. Təşəkkür. Elman Göranboylu. Səni də təbrik edirəm. Sən buradan əli boş getmədin. Sizə kubok da verdim. Kubok da verdim. Bunu da verdim. Diplom da verdim. Çünki niyə? Bu sizin evinizdə, ömrünüzdə, ömrünüzün sonuna qədər qalacaq. Bunu bağlan, qulağım getdi. Biraz təriflədim, nə oldu? Aləm dəydi bir-birinə, bağlan. Hə, bu sizin ömrünüzdə həmişə qalacaq. Hər baxanda Lidiya TV-ni, dəyəri müsifləri və bəni xatırlayacaqsınız. Təbrik edirəm səni. Buyur. Qismət Kəlbəcərli, gəl, Dağlar oğlu. Səni də buradan boş-boş yola salmadıq. Sazına, sözünə, sözün yoxdur, sazına əksən. Təşəkkür bildirirəm. Təbrik edirəm səni də. Təbriklər. Sonra. Baxşəli Kamil oğlu. Baxşəli, sən birinciyə layiqsən. Atamın canı üçün. Dədəm Aşıq Fəradın canı üçün. Ona canım qurban. Sən birinciyə layiqsən. Amma neynə, bu SMS-dir. Bura belə sənə mən dəstək oldum. Amma burada indi, yəni təmizdir. Amma sən yenə layiqsən. Namiq əmin sənə həmişə dəstək olacaq. Yaxşı, uğurlar sənə. Elə sən birincisən. Mən buradakı iştirakçıların yerinə olsam, mən məsləhət görürəm ki, Sənin ulduzun 14 yarışmasına qoşulsunlar. Bunlar təkrarən qoşula bilər, yoxsa? Qoşula bilərlər. Bilərlərmi? Bəli, qulaq. Qoşul günün 4 aydır buradasan, 4 ayda burada olsan, 8 ayda bəsin. Qoşul, sən yenə dəstək olacaq. Bəli, Cavanşir müəllim. Təbriklər. İkinci yerin sahibləri kimlərdir? Əmi oğlu. Əmi oğlu kimdir?
Tökürüm ben. Burada yarışmadan oğlu zat kesmir. Ha, bu da SMS'dir. Ertat, Ertat Şahverdiyev. Sen təbrik edirəm. Üzünü böyle çevirdi. Sen o vaxtı Babək Niftəliyev'de bir çox insanlar mənə zəhv vurub xahiş etmişler ki ona dəstək ol. Ama sen en büyük dəstəkçin kimdir? Senin atan kim? Adı nədir atan? Nə? Pərviz. Pərviz əmoğlu. Sağ ol ki, sən özün buna dəstək oldun. Sən əmoğlusan, qabiliyyətli bir insansan. Var ol. Təbrik edirəm səni. Bu da sənin üstündə yazarıq. Təbriklər. Gedə bilərsən. Sonra kimdir? Vüsal Məştağalı. Gəl. Gəl, qardaşım, gəl. Sənin, sən də birinciyə layiqsən. Niyə? Həqiqi mənada göz, həm ədəbli bir oğlandır, həm də gözəl barmaqların var. Çox təbriklər. Təbrik edirəm. Məştağa, qucaq dolusu salamlar. İkinci yerin sahibisən. Buyur. Sonra. Kim? Hə, Sarif Qazaxlı. Gəl, dərdin alayım sənin, gəl. Gedib Qazaxdan gəlmişəm. Sarif, sən də birinciyə layiqlərdəsən. Çünki söz nəsli mənasında həm Rauf müəllimin, həm Cavanşir müəllimin, Rəhlə xanımın, Sadıq müəllimin həmişə sənin ifanı çox diqqətində olmuşsan. Təbrik edirəm, bu da sənindir. Bu həmişə baxanda bizləri xatırlayarsan. Narazılığın zadı yoxdur. Narazılığın varsa de. Təbriklər, buyur. Kim qaldı? Hüseyn. Ay Hüseyn. Ay Hüseyn. Hüseyn Axsılı. Hüseyn gəl. Hüseyn, sən bugün Baloğlan müəllimin ifasını çox bəyəndim. Allah ona da rəhmət eləsin. Onu reportajdan oxudum. Səni də təbrik edirəm. İkinci yerin sən də narazılığın yoxdur. Varsa de. Təbrik edirəm sən. Uğurlar. Buyur. Ha, dostlar. Beləliklə, bu birinci, yaxından çəkin zəhmət olmasa, sənin ulduzun 13 birinci yer, layihə rəhbəri Namiq Fəradoğlu yazılıb üstünə, amma ki, hələ ki bilinmir. Bu hədiyələr də bizim alo hədiyələrdəndir, alo hədiyələr. Nərmanov metrosunun çıxacağındadır, var olsunlar, onlara da təşəkkür bildirəm. Siz də ad günləriniz, nişanlar, sevginiz üçün, ananız üçün, atanız üçün, gözəl günlərində, özəl günlərində nəsə hədiyə əldə etmək istəyirsə, alo hədiyələrə birbaşa müraciət edə bilərsiniz. Efir boyu əlaqə nömrələri gedir, var olsun onlar. Birinci yerin sahibi kimdir? 11% səslə öndədir iştirakçıların. Kimdir o? O Dərya Aşıq Dərya Tovuzlu. Gəl, gəl. Səni təbrik edirəm, sən bizim gözəl qızımızsan. Sən hamımız bizim sənəlisən, amma sən müəllimin tələbəsi olduğun üçün. Özü də Dərya, müəllimi də Dərya. Can babası, babası Sadıq baba da Dəryadır. Can baba, öpürəm, təbriklər qızım. Gedə bilərsən. Sonra kimlər var, sonra kimlər var? Nüsrət Qusarlı, can qardaş, Nüsrət, gəl. Nüsrət, bu kubokta sənin halalın olsun. Neçə yaşın var sənin? 16 yaşında sən çox gözəl kitarı ifa edirdin və söz nəsil mənasında da hər zaman müsifləri təcrübləndirməyə bacarırdın. İfanla da. Təbrik edirəm səni. Qusara sən kubokla gedirsən. Təbriklər. Sonra kimlər var? Nurlan Şəmkirli. 57. 057. Şəmkirsən yurdumun. Şəmkirə də qucaq dolusu salamlar. Təbriklər. Çox gözəl ifa elədin, çox ədəbli bir oğlansan və nəticə çıxartdın tənqiddən. Sizə təşəkkür edirəm ki, mən münsifələdim, mən bizə dəstək oldum. Var ol, əzizim, uğurlar. Sənə hər zaman dəstək, verişə də çağıracağım. Çox ədəbli bir oğlansan. Təbriklər. Arif müəllim, çox gözəl deyirsiniz. Çox ədəbli, çox da gözəl musiqisi. Təbriklər, təbriklər. Sonra kimlər qaldı? Sevinç. Ay mənim Sevinç qızım, Sevinç gətirdim bizə. Sevinç. Sevinç. Sevinç, belə-belə sakit durmağına gəldin çıxdın bura. Təbrik edirəm səni. Təbriklər, təbriklər. Və Murad Kazakov. Murad, gəl. Təbrik edirəm. Təbriklər. Sənin, beləliklə dostlar, sənin ulduzun 13 yarışmamızın birinci yerlərin sahibləri Dərya Tovuzlu 11%. Səslər gəlsin ekrana. Dərya Tovuzlu 11% səslə, Nüsrət Qusarlı 10% səslə, Sevinç Süleymanzadə 10% səslə, Nurlan Şəmkirli 10% səslə, Murad Kazakov 10% səslə bunlar öndə oldular. Sizi təbrik edirəm, siz birincilərsiniz. Və ikinci yerlərin sahibi Ertas Şahverdiyev, Vüsal Məştağalı, Sarif Qazaxlı, Hüseyin Axsulu. Üçüncü yerin sahibləri isə Yaqut
Qarabağlı, Yaqut Dağlar qızı, Elman Göranboylu, Qismət Kəlbəzərli və Baxşəli Kamiloğlu. 30 nəfər iştirakçıdan siz 12 nəfər gəldiniz. Hansı ki burada fəxri diplomlarla tərtib olundunuz. Hər birinizə təbrik edirəm. Lider TV-nin rəhbəri sağ olsun. Yaşasın Azərbaycanımız. Qarabağ Azərbaycandır və var olsun dəyərli müsfərimiz. Sonda isə müsfərinə sağolaşırıq. Siz də var olun. Aydın gündən ucalır yurdumuzun sorağı. Aydın gündən ucalır yurdumuzun sorağı.